Bakıda 16 yaşlı kızın itkin düşməsi barədə polisə müraciət edilib. 1997-ci il təvəllüdlü Əskərov Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinə müraciət edərək bildirib ki, nişanlısı 16 yaşlı Nəcəfova iyulun 19-undan itkin düşüb. O, nişanlısının Binəqədi qəsəbəsi Gülüstan küçəsində yaşayan evdən həmin gün saat 17 radələrində çıxdığını və bir daha geri qayıtmadığını bildirib. Faktla bağlı araşdırma aparılır.